Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yessirli emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfa'una. وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Əziz, qiymətli cəmaət, hörmətli qardaşlar, dəyərli ağsaqqallar, aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhl-i beytinə və qiyamət gününə dək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası, bərəkəti olsun. Həmd olsun uca Allaha, Allah Teala bizlərə mübarək, xeyirli Ramazan ayı orucunu tamamlayıb bitirməyə müvəffəq etdi. Həqiqətən də bu böyük xoşbəxtçilikdir. İnsanın əməl dəftərində, onun ömrü həyatında bir Ramazanın salih əməl kimi yazılıb qeyd olunması. Böyük xoşbəxtçilikdir. Ramazan ayına yetişmək hər birimizin duası idi. Uca Allah'a dua edip yalvarıp yakarırdık. Allahümme belliğna Ramazane. Allah'ım bizi Ramazan ayına yetiştir. Dualar edirdik. Allah Teala müvəffəq etti. Öz fəzilətindən, öz rəhmətindən, öz bizlər üçün xeyir, fayda istəməyindən bizləri Ramazan ayına yetiştirdi. Bundan da artığın, bundan da gözəlin bizlərə köməklik etdi. Bizlər üçün asan, rahat etdi. Bütöv ayı onun üçün oruç tuta bildik. 29 günün tamamın qazasız, xatasız, bəlasız oruclarımızı tutup tamamladıq. Bu Ramazana yetişməkdən də böyük sevincdir, böyük fərəhdir. Həqiqətən də Ramazan ayının orucu insanın günahlarının bağışlanmasında ən böyük səbəbdir. Allah Teala bu ayın ibadətlərin məhz insanın əfv olunub bağışlanması üçün buyurub. Ramazan sözünün mənası insanın salih əməllər etməklə günahlarının bağışlanıb əfv olunması deməkdir. Allah Teala bu ayı məhz insan əfv olunub xilas olsun deyə buyurub. Baxaq Ramazan haqqında olan hədislərə. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, Ramazanın ilk gecəsi, biz ona niyyət gecəsi deyirik, cənnətin bütün qapıları açılır. Bir qapı belə olsa bağlı qalmır. Cəhənnəmin bütün qapıları bağlanır. Bir qapı belə olsa açıq qalmır. Şeytanlar və azğın cinlər zəncirlənirlər. Hər gecəsində bir çağırışçı çağırıb deyir, ey xeyir istəyən, budur sənin üçün Ramazan ayı fürsət, ey şər istəyən, dayan, Ramazan ayının hörmətini saxla. Allah Teala'nın Ramazanın hər gecəsində cəhənnəm odundan xilas edib bağışladığı bəndələr vardır. Bu hər gecə olur. Allah Teala'nın Ramazanın hər iftar vaxtı cəhənnəm odundan xilas edib bağışladığı bəndələr vardır. Bu hər iftar vaxtı baş verir. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, kim Ramazan ayında fərz vacib olmasına inanarak, mükafatını da Allah'tan gözləyərək oruç tutarsa, onun keçmiş günahları bağışlanıb əfv olar. Kim Ramazan ayında gece teravih namazları kılarsa
onun keçmiş günahları bağışlanıb əff olar. Kim Qədir gecələrin ibadətdə, itayətdə keçirərsə, onun keçmiş günahları bağışlanıb əff olar. Bütün bu əməllər hamısı Ramazanda insan əff olunub, insan bağışlansın deyə var. Ramazanın sonunda fitrə zəkatı, oruclunun ay boyu etmiş olduğu xatalarının, danışmış olduğu laqeyd sözlərin, səhlənkarlıqlarının əff olunub bağışlanması üçün var. Orucun axırında çoxlu istiğfar etmək, Allahım məni bağışla, Allahım məni əff et demək, insanın bağışlanıb əff olunması üçün var. Bu ay məğfirət ayı idi, əziz qardaşlarım. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem günlərin bir günü məsciddə minbərə qalxır, qalxarkən 3 dəfə amin deyir. Sahabələr təəccüblənirlər. Sən nəyə 3 dəfə amin dedin ya Resulallah? Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Cəbrail mənim yanıma gəlib mənə dedi, ey Muhammed, valideynlərindən hər ikisi, yaxud da biri həyatda ola-ola, hələm də bağışlanıb, cəhənnəm odundan xilas olmayan övlad rəzil rüsvay olsun. Cəhənnəmdə üz üstə sürünsün. De amin, mən də dedim amin. Ey Muhammed, sənin adın çəkiləndə sənə salavat deməyən bəndə rüsvay olsun. Cəhənnəmdə üz üstə sürünsün. De amin, mən də dedim amin. Ey Muhammed, Ramazana daxil olub, bu aydan günahları bağışlanmamış halda çıxan bəndə rüsvay olsun. Cəhənnəmdə üz üstə sürünsün. De amin, mən də dedim amin. Mələklərdən olan elçi dua edir, insanlardan olan elçi amin deyir. Ən fəzilətli mələk Cəbrail aleyhissalam dua edir, ən fəzilətli Peyğəmbər Muhammed sallallahu aleyhi ve sellem amin deyir. Bu dua qəbul olmaya bilər. Bu cür gözəl, mübarək, fəzilətli ay. Bu ayın son 10 gecəsi, nəinki Ramazanın ən fəzilətli 10 gecəsidir, bütöv ilin ən fəzilətli 10 gecəsidir. 360 günün ən fəzilətli 10 gecəsi Ramazanın sonu 10 gecəsi idi. Bu ayda bir gecə 1000 aydan xeyirli deməkdir. Bir gecə, yəni məğrib vaxtından, gün batandan fəcr vaxtına, dan yeri sökülənə qədər. Təxminən 12-13 saatlıq bir vaxt, bir gecə, amma 1000 aydan xeyirlidir. Yəni 30.000 gündən xeyirlidir. 12-13 saatlıq bir zaman 30.000 gündən xeyirlidir. 83 ildən xeyirlidir. Allah Taala'nın bu ümmətinə olan fəziləti, rəhməti idi. Ona görə bunları xatırladıram ki, əziz qardaşlarım, dəyərli cəmaat, həm özümə, həm hamımıza dərk eləyək ki, biz necə əzəmətli, fəzilətli bir ayla vidalaşdıq. Bilmirik, bir də gələn Ramazanda həyatda olacağıq, yoxsa olmayacağıq. Torpağın üstündə mi olacağıq, yoxsa torpağın altında mı olacağıq? Ona görə hər birimiz ən birinci aləmlərin Rəbbi olan uca Allaha həmdü səna edək ki, Allahım, məni müvəffəq etdi. Ramazan ayımda oruclar tuttum, ibadətlər etdim. Sonra da Allaha dua etmək, Allahdan istəmək ki, ya Rabbi, mənim bu ayda etmiş olduğum ibadətlərimi, əməllərimi məndən qəbul et, mənə onun savabları nəsib elə. 6 ay sələflər, Ramazandan sonra 6 ay Allaha dua edib deyərlərmiş ki, Allahım, Ramazan ayında etmiş olduğum ibadətləri məndən qəbul et. Ona görə, dəyərli qardaşlarım, Ramazandan sonra da bu dualara davam eləyək. Allahım, Ramazanda etmiş olduğum ibadətləri, oruclarımı, iftarlarımı, təravihlərimi məndən qəbul elə. Qazanan bu aydan qazandı. Kim salih əməl sahibi idisə, qoy Allaha şükürlər etsin, həmdü səna etsin. Allahım, orucları tuta bildim, təravih namazlarını qıla bildim, Quranlar oxuya bildim, zikirlər, dualar edə bildim. Allaha həmdü səna etsin. Ona görə ki, onu müvəffəq edən Allahdır. Sonra yaxşı əməllərə dayanmasın,
davam eləsin. Xeyirxah işlərə davam eləsin. Kim də Ramazan ayında səhlənkarlıq etmişdisə, laqeyd yanaşmışdısa bu aya Allah'tan ümidin üzməsin. Allah'tan bağışlanma istəsin. Allah'a tövbə etsin və qayıtsın ciddi məsuliyyətli ibadətlə həyat ömür yaşamağa. Həqiqətən də Allah Teala əməlləri onun sonluğu ilə mükafatlandırır. Sonluq gözəl, dəyərli, qiymətli olmalıdır. Bizlər də bu ayla artıq bu gecədən və sabahki günümüzdən etibarən vidalaşırıq. Gəlin, həm bu gecəni və bu gecəyə aid olan əməlləri, həm də sabahki günümüzü gözəl şəkildə bu ayla vidalaşaq, faydalı keçirdək. Bu gecə başlayır bizim artıq bayram təkbirlərini söyləməyimiz. Bayram təkbirləri Ramazan bayramının şuarlarındandır. Təkcə Ramazan bayramı yox, Qurban bayramının da şuarlarındandır. Allah Teala bizlərə Əl-Bəqara surəsində buyurur: وَلِتُكْمِلُوا الْعِدَّةَ وَلِتُكَبِّرُوا اللّٰهَ عَلَى مَا هَدَاكُمْ. Müddəti tamamladığınıza göre, 29 günü tamamladığınıza göre oruçla, ibadetle sizi de hidayet etmesine göre Allah'ı uca tutup ona təriflər deyir. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, Allahu Ekber, Allahu Ekber ve lillahil hamd. Bu təkbirlər bizim dilimizdə əzbər olmalıdır. Hem bu gecə, hem de səhər bayram namazın qılmağa başlayana qədər. Bu təkbirləri söyləmək bəyənilər əməldir, fəzilətli ibadətdir, sünnədir. Tərk etmək isə müsəlmana, möminə yaraşmaz. Hem kişiyə, hem qadına vacibdir. Kişilər yüksək səslə söyləməsi bəyənilən müstəhəb əməldir. Qadınların isə sakit səssizcə söyləməsi bəyənilən əməldir. Bu təkbirləri hər yerdə oxumaq olar. Evdə, işdə, yolla gedərkən, səhər məscidə gələndə bu təkbirləri oxumaq. Sonra qiymətli qardaşlarım, səhər namazından sonra yaxşıca yuyunub qusul almaq, gözəl səliqəli paltarlar geyinmək, ətirlənmək, bayram namazına hazırlaşmaq. Tək sayda xurma yemək. Əgər evimizdə xurma varsa, tək sayda xurma yemək müstəhəbdir. 1, 3, 5, 7, 9 tək sayda. Kimdə də yoxdursa, səhər yeməyi yesin, çayını içsin, yeməyi yesin. Bayram günü oruç tutmaq olmaz, icazəli deyil. Haramdır, qadağandır. Bayram namazına gələ-gələ təkbirləri oxumaq. Bayram namazlarımız Allah'a həmd olsun məscidlərimizdə qılınır. Namaza gəldikdən sonra 2 rükət məscidi salamlama namazını qılıb oturmaq. Başqa namaz qılmaq icazəli deyil. Yəni duha namazı, yəni istixarə namazı, yəni dəstəmaz almaq namazı olmaz. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bayram namazından qabaq, bayram namazından sonra namaz qılmayıb. Evə qayıdandan sonra isə 2 rükət namaz qılıb. Bayram namazını qılıb əda etmək, sonra xutbəyə qulaq asmaq, sonra təbrikləşmək. Bayram namazından sonra təbrikləşmək, bir-birimizlə Allah mübarək etsin, bayram mübarək olsun, Allah bizdən də sizdən də qəbul etsin, təqabbəlallahu minnə və minkum, bayram əhval ruhiyyəsində təbrikləşmək. Ramazan bayramı bir gündür, Şəvval ayının biri. Allah Teala o cür bir aylıq əzəmətli ibadətdən sonra bizə bir gün bayram keçirməyimizi buyurur. Bayram keçirmək yüksək əhval ruhiyyədə. Bayram süfrəmiz, bayram sovqatlarımız evimizdə hazır olsun. Ailəmizlə, övladlarımızla, valideynlərimizlə, qohum əqrabamızla bayramımızı keçirmək. Əziz qardaşlarım, bayram namazlarına gəlmək nəinki kişilərə, hətta qadınlara da vacibdir. Peyğəmbər sallallahu aleyhi ve sellem qadınlara heç bir namaza gəlməyi buyurmayıb. Nə sübh namazına, nə zöhr, nə asr, nə məğrib, nə işa. Amma bayram namazlarına gəlməyi buyurub. Qadınlara hətta xəstə olsalar belə,
Hətta müəyyən günlərdə xəstə olsalar belə gəlsinlər, məsciddən çöldə namaza, xutbəyə qulaq assınlar. Bu onu göstərir ki, qadınlar da mümkün dərəcə namaza gəlməlidirlər. Şəvval ayının biri bitdikdən sonra daxil olur Şəvval ayının ikisi. Artıq Şəvval ayının ikisi bayram günü deyil. Az əvvəl xatırladığımız kimi bayram bir gündür. Şəvval ayının biri. Şəvval ayının ikisindən etibarən, yəni bizim mart ayının 31-dən etibarən Şəvval orucları kimi əzəmətli bir ibadət başlayır. Əziz qardaşlarım, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, kim Ramazan orucun tutar, tam, kamil, hatasız, bəlasız, sonra Şəvvaldan 6 gün oruç tutarsa, bir il oruç tutmuş kimi savab qazanır. Elə bir hər gün 360 gün gündüz oruç, axşam iftar edir. Gündüz oruç, axşam iftar edir, savab mükafat qazanır. 29 gün 300 günün əvəzindədir. 6 günü isə 60 gün əvəzindədir. Bu cür əzəmətli bir ibadət. Yəni, Ramazan orucuna Peyğəmbər sallallahu aleyhi və səlləm Şəvval orucunu təqib etməsin buyurur, bir illik oruç tutma savabın qazanmaq üçün. Başqa hədisində deyir ki, kim Ramazan orucunu tutar, sonra hər aydan 3 gün oruç tutarsa, bir il oruç tutmuş kimi savab qazanır. Ramazan ayından qazaları olan 3 gün, 5 gün, 10 gün birinci qazalarını tutsun, sonra Şəvval orucunu tutsun. Amma çox qazası olan varsa 20-25 gün, onda Şəvvalı tutsun, qazaları növbəti Ramazana qədər tutar. Bu orucları ard-arda da tutmaq olar, bu orucları fasilələrlə tutmaq olar. Dəyərli qardaşlarım, insanın Ramazan ayı bitdikdən sonra Şəvval orucuna başlaması, onun Ramazan orucunun, Ramazan ibadətinin qəbul olunmasını göstərir. Əməlin qəbul olunma əlamətləri var. Ramazan ayı orucunun da qəbul olunma əlaməti məhz insanın Ramazandan sonra Şəvval oruclarına başlamasıdır. Salih əməllərə fasilə, dayanmaq vermir. Allah üçün davam edir. Ramazan bizə öyrətdi ki, biz oruclar tuta bilərik. Buna gücümüz çatır. 29 gün ard-arda oruç tutan şəxs, istər öz evində, istər səfərdə, sən demə hər aydan oruç tuta bilərmiş. Ayda 3 gün. Hər ayın 13, 14, 15-i. Həftədə 1-2 gün, 1-4. Şəvvaldan 6 gün. Çox rahat olar. Əgər Ramazanı biz bir ay tutmuşduqsa. Ramazanın bizə vermiş olduğu dərslərdəndir bu. Ramazan bizə öyrətdi ki, sən demə biz hər gecə 11 rükət qiyamul leyl qıla bilərikmişik. Digər aylarda zəiflik göstərirdik, amma bu Ramazan bizə bunu öyrətdi. Bu Ramazan bizim həyatımızda bir başlanğıc olsun, dəyərli qardaşlarım. Bu qədər yaşamışıq, doğrusu, yanlışı, faydası, zərəri, savabı, cəzası artıq qaldı geridə. Qarşıdan gələn həyatımız üçün bu Ramazan başlanğıc olsun. Hər gecə qiyamul leyllər, 11 rükət, hər həftədən oruclarımız olsun, hər aydan oruclarımız olsun. Ramazan bizə öyrətdi ki, vaxt nə qədər əzəmətli bir nemətdir. Vaxtın qədrini bilmək, dəqiqəsinə, saniyəsinə fikir vermək. Ramazan bizə öyrətdi kasıbların, yoxsulların halın. Belə ki, biz ac-susuz qalmaqla onların halın, onların vəziyyətin bir növ xatırlayıb yada saldıq. Ramazan bizə yardımlaşmağı öyrətdi. Ramazan bizə cəmaat olmağı öyrətdi. 29 gün cəmaatla bərabər iftar süfrələrində olduq. Oruc açdılarda olduq. Bunu digər aylarda da qoruyub saxlamaq lazımdır. Çünki cəmaatda bərəkət var. Xeyir var, fayda var. Hatırlatmaq, etmək istədiyim bu idi, qiymətli qardaşlarım. Ramazan ayımızdakı əməllərimizi Ramazandan sonra da davam edək. Allah subhanahu və teala təkcə Ramazanın Rəbbi deyil. Allah Teala bütün ayların Rəbbidir. Ramazanın da, Şəvvalın da, Zilqadənin də, Zilhiccənin də, Muharrəmin də. Biz bütün bu aylarda Allah'a ibadət etməliyik. Allah Teala'ya ibadət etmək bizim ömrümüz boyunca boynumuzdakı haqqdır. Uca Allah buyurur:
وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينَ. Ölüm seni gelip tapana kadar Rabbine ibadet et. Dayanma. Allah Teala buyurur: Ya eyyühellezine amenu tequllaha hakka tugatihi ve la temutunne illa ve entum muslimun. Ey iman getirenler, Allah'tan ona layık olan terzde korkun ve ancak Müslüman olduğunuz halde bu dünyadan köçün. Sədəqələrimize diğer aylarda da devam edək. Zəkatlarımıza, ehtiyac sahiblərinin qapısını dövməyə diğer aylarda da devam edək. Əgər belə olsa, Allah Teala Ramazan ibadətlərimizi bizden kabul edecek. Ama insan var, Ramazanın kurtarmağın gözləyir, günahlara, asillere qayıtmaq, Allah korusun, bu yaxşı hal değil. Ola bilər ki, onun Ramazana kabul olmasın. Uca Allah buyurur: İnnemâ yeteqabbelullahu minel muttaqîne. Allah Teala ancak müttəqilərdən kabul edir. Müttəqilər o kəslərdir ki, salih əməl etdikdən sonra yenə salih əmələ devam edir. Daha günaha qayıtmır, asillere qayıtmır. Eğer bu ayda insan sigarete tövbe ettisə, artık bir dəfəlik onunla sağollaşsın. Eğer bu aya kadar insan namaz kılmırdısa, o namaz kılmamak günahıyla bu andan itibaren sağollaşsın, ölene kadar başlasın Rabbi için namaz kılmağa. Müminlerin emiri Hazreti Ali'den soruşurlar: Ey müminlerin emiri, mən necə bilə bilərəm ki, Ramazan ibadetim məndən qəbul olub? Hamımıza indi maraqlıdır. Görəsən, Ramazan ayımda ibadətlərim məndən qəbul oldu mu? Möminlərin əmiri Əli ibn Əbi Talib deyir ki, bax Ramazandan sonraki halına. Əgər Ramazandan sonra halında irəliləyişlər varsa, yaxşı yöndə artım varsa, demək Allah Teala sənin Ramazanını qəbul edir. O orucun, o ayın sənə faydası olub. Amma hele Ramazanın kurtarmağı ile günahlara, asillere qaydırsansa, ister dillə, ister əllə, demək o ayın sənə faydası çox az olur. Ona göre əziz qardaşlarım, Ramazanımızda kazandığımız ibadətlərimizin savabını qoruyub saxlayaq. O kadar oruç tutanlar var ki, dilləri ucbatından oruçlarının savabını zay edirlər. O kadar gece namazları kılanlar var ki, dilleriyle danışıkları söz uzbatından, gece namazlarından onlara hele ancak oyak kalmak kalır. Savab gedir. Ama o kadar gece namazına kalkmayıp, gündüzler oruç tutmayanlar var ki, dillerin koruduklarına göre, gece namaz kılanların, gündüz oruç tutanların savabı mükafatını kazanırlar. Ona göre bunlara fikir vermek. Allah Teala'dan istəyirəm ki, uca Allah bizim Ramazan ayımızı, Ramazan orucumuzu bizden kabul etsin. Alemlerin Rabbi olan uca Allah bizim bu ayda etmiş olduğumuz ibadetlerin savabını bize bol bol, çok çok yazsın. Hakikaten de Allah Teala oruç tutanlara mükafatları bol bol əvəzsiz verir. Uca Allah bizleri de o xoşbəxt bəndələrindən yazsın. Allah Teala ölkəmizə əmin-amanlıq diyarə etsin. Allah Teala oruç tutanlarımızın, namaz kılanlarımızın sayını artırsın. Allah Teala kim ki oruç tutmur, namaz kılmır, onlara namaz, onlara oruç nasip etsin. Allah Teala daima bu Ramazanda emin-amanlıq içerisinde rahatça oruç tuttuğumuz kimi hele növbəti Ramazanlara da bizi yetiştirsin. Emin-amanlıq, rahatçılıq içerisinde oruçlarımızı tutup bayramlarımızı keçirdək. Allah Teala ölkə başçımızı qorusun. Uca Allah ona bərəkət versin. Allah Teala onu daima xeyirlərlə mükafatlandırıb, onu razı qaldığı qullarından etsin. Uca Allah bu gözəl süfrəni, bu gözəl iftar məclisini təşkil edən, hazırlayan, bişirən, düşürən, bizim qabağımıza gətirən bütün qardaşlarımızdan, bütün bazılarımızdan razı olsun. Hele fürsətdən istifadə edərək Ramazan ayı boyunca bize əziyyət çəkən, yeməklərimizi, çayımızı, süfrəmizi hazırlayan bütün həyat yoldaşlarımızdan, analarımızdan, bacılarımızdan razı olsun. Onlar bize en dadlı yeməkləri bişirib hazırlayırdılar. Sonra o yemeği bize təqdim edirdiler, yeyirdik, faydalanırdıq. Allah Teala etmiş oldukları bu güzel əməllərə göre onlardan razı olsun. Hatta biz oturup istirahat edəndə onlar onu yuyup təmizləyirdilər. Allah Teala onlara mükafatları
bol-bol, qat-qat versin. Hamınızı, əziz cahamat, əziz qardaşlarım, Ramazan ayını gözəl şəkildə tamamladığımıza görə təbrik edirəm. Hər birimiz fərəh hissi keçirdirik ki, ya Rabbi, 29 gün hədəfi tamamladım, orucları tuttum. Sevinib buna görə fərəh hissi keçirdirik. Bu fərəhimiz, bu sevincimiz bizim bayram zikirlərimizdə bilinsin, hiss olunsun. Çoxlu Allah'ı zikr edib Allah'ı xatırlayaq. Teşekkür edirəm. Allah Teala hamınızdan razı olsun. Uca Allah bizi bugün burada topladığı kimi gələn Ramazan da burada toplayıb zəm eləsin. Sayımızı daha da artırsın. İmanla, ixlasla, düzgün əqidə mənhəclə, yaxşı doğru insanlarla. Allah Teala bizləri qiyamət günü Kövsər hovuzunun ətrafında cəm olan bəndələrindən etsin. Bugün burada cəm olduğumuz kimi Allah Teala bizi peyğəmbərlərlə, siddiqlərlə, şəhidlərlə, əməli salih insanlarla cəm edib toplasın. Allah Teala hamınızın köməyi olsun. Uca Allah bizləri eşidib, başa düşüb, faydalanan, ən gözəlinə tabi olan qullarından etsin. Və sallallahu ala nebiyyina Muhammed və ala alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.